Ermənistanda 6 ay müddətinə hərbi xidmət edən qadın hərbiçilərə 1 milyon dram, təxminən 4442 manat veriləcək. Unikal xəbər verir ki, bu barədə Ermənistanın Müdafiə Naziri Süreym Pabikyan bildirib. Erməni Nazir Parlamentin komitə iclasında qadınların hərbi xidmət şəraiti, xüsusilə qadın batalyonunun formalaşdırılması prosesi ilə bağlı məlumatında bildirib ki, əgər 6 aylıq xidmət müddəti başa çatarsa və ya səhhətlərinə görə vaxtından əvvəl buraxılsalar onlara qonorar, 6 aylıq tam xidmət zamanı isə 1 milyon dram veriləcək.